Hörmətli izləyicilər, bugünkü mövzumuz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yaratmaz fəaliyyəti barədədir. Rayon yerlərində sosial yardım ala bilməyənlər, sosial yardım almalı olanlar sosial yardım ala bilmirlər. Ünvanlı dövlət sosial yardım özlərindən asılı olmayan səbəblərdən yoxsulluq vəziyyətində yaşayan vətəndaşlar üçün nəzərdə tutulur. Amma heç kimə sir deyil ki, bugün Azərbaycanda 2 maşını olanlar, top dağıtmaz evi eşiği olanlar, geniş maddi imkanları olanlar, onlarla vətəndaş ünvanlı dövlət sosial yoxsulluq vəziyyətində yaşayan vətəndaşlar isə sosial yardım ala bilmirlər. Tovuz rayonu ölkəmizin ən böyük rayonlardan biridir. Böyüklükdə 6-cı sıradadır. 180 mindən çox əhalisi var. 2025-ci il üçün Tovuzda yaşayan 180 min əhali üçün 1593 nəfər ünvanlı sosial yardım hesablanıb. Halbuki Tovuzda yoxsulluq səviyyəsində yaşayan 30-40 min ailə yaşayır. Sosial yardım almalı olan vətəndaşlara müxtəlif bahanələrlə imtina verilir və yaxud da aylarla sürüdürülür. Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Sosial Müdafiə Nazirliyi olarkən, yəni həmin vəzifədə işləyərkən, sosial müdafiə mərkəzlərində limitlər təyin edib. Həmin limitlər bugün də tətbiq olunur. Yəni bir rayona limit tətbiq olunur ki, yəni Tovuz rayonu ərazisində bu qədər əhaliyə sosial yardım verilə bilər. Bundan artıq bir nəfər də olsa sosial yardım verilə bilməz. Bundan başqa nazirlik ünvanlı sosial yardım alanlardan hansı ünvanda yaşamasını, nə qədər yardım almağını gizli saxlayır. Ad, soyad, ata adı və rayonun adı göstərilir. 180 min əhalinin yaşadığı Tovuz rayonunda, məsələn, Əliyev Əli Əlioğlu neçə nəfərdir və hansı ünvanda yaşayır? Bu gizlilik və dövlət tərəfindən sosial yardımların az təminatlı ailələrə verilməli olduğu halda, ünvanlı sosial yardımların heç də hamısının az təminatlı ailələrə verilmədiyinin sübutudur. Bir məsələni də qeyd etmək istəyirəm ki, 2013-cü ildə noyabr ayında sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov şəffaflığın olması, az təminatlı ailələrin hüquqlarının qorunması üçün bir yeniliyə imza atdı. Sərəncam imzaladı. Ünvanlı sosial yardım alanların siyahısı, adı, soyadı, atasının adı, rayonun adı, kəndin adı, bir sözlə dəqiq ünvanı göstərilməklə ictimailəşdirildi. Həmin vətəndaşların aldığı sosial yardımın məbləği mətbuatda və internetdə ictimailəşdirildi. Nazirlik vətəndaşlardan xahiş edirdi ki, qeyd edilən siyahılarla tanış olaraq az təminatlı olmayan, ünvanlı sosial yardım alan imkanlı şəxsləri Nazirliyin elektron postuna və 142 qaynaq xəttinə və 3 dənə hansı ki Bakı nömrələri olmaqla iş yerlərinin nömrələri göstərilmişdi. Belə məlumatlar çox gözəl töhfə verdi. İmkanlı şəxslərin sosial yardım almasının qarşısı alındı. Həmin dövrdə hər kəs Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin internet saytında yerləşdirilər siyahıya baxmaqla burada tanıdığı imkanlı şəxsin adının olub-olmadığını görə bilirdi. İmkanlı şəxslərin siyahıda adına rast gəldikdə vətəndaşlar məlumat verirdi. Bu sosial yardımı təyin edən məmur cəzalandırılırdı. Sosial yardım aldığının üstü açılan imkanlı şəxs isə qınaq obyektinə çevrilirdi. Kasıbın puluna göz tikənlər isə utanırdı. Bugün isə sosial yardım alanların çox hissəsi imkanlı şəxslərdir. Çünki kimlərin ünvanlı sosial yardım almasını gizli tuturlar. Bundan da, yəni ki, rayon ərazisində kimlərin sosial yardım alıb almamadığı məlum olmur. Kim sosial yardım alır, kimlər almır, bu gizli saxlanır. Bugünkü şikayətçimizi dinləyək, şikayətçimiz öz dərdini danışsın, şikayətçimizin dediyinə görə dəfələrlə müraciət edibdir, aylarla süründürülür və şikayətçimizin cavabına müsbət cavab verilir. Siz özünüz təqdim edin. Adım Məqsəd Abbas. Biraz hündürdən danışın, xahiş edirəm, biraz yaxın durun. Adım Məqsəd Abbas, Məqsəd Əkbər. Şikayətiniz nə? Tovuz rayonu bölgəsində. Bu 6 aydır məni süründürürlər. Vururam, imtina verirlər. Sabirdə getdim Ramiz müəllimin yanına, müdür müavini. Dedim Ramiz müəllim, mənim vəziyyətim pisdir, dənəm. Özüm də xəstə adamam.
Dolanamıram. Mən bunu unutdum. Qazın suyun pulunu verəmirəm mən. Dedi, get maklerə ver, 2 ayını ver, 3 ayını. Dedim, nəyə görə? Dedi, 2 ayını, 3 ayını ona ver, gəlsin 1 ayını mənə versin, 1 ayını da özünə qalsın, gələk baxış keçirək, təminatını verir. O kim dedi onu sizə kim Ramiz dedi? müəllim. Ramiz müəllim orada hansı vəzifədə? Müdürüm mənə verdi, işinə falan. Hə, bəli, buyurun, buyurun. Hə, getdim, dedim, mən Ramiz müəllim, bax belə ver. Dedi, get 2 ayını maklerə ver, ona vur. Dedim, nəyə görə? O vuran adam məndən kullanmışdı. Bir ayın damı, mən vəziyyətim bilir. Özüm də xəstə adamam, işləyəm. Dedi, get maklerə ver, ona vur, 2 ay. Verir ona, 1 ayını ona versin, 1 ayını ona. Mən dolana bırakdım, oğlum, bir sabah əskərliyə gideceğim, mən neylə baxmam? Hardasa işləyirsiniz? Yox, fəhləlik. Gün olmaz, 15 manat edərdim. Yağış yağdı, işləyəm. Yaxşı, bu ev özünüzün şəxsi evinizdir yoxsa? Yox, sınacaqdır burada qalmışam. Biri verir, canı sağ olsun qaldım, əvəzləyəm. Hə, kənd sakini sizə sınacaq kimi Hə, verir. sınacaq kimi verib, burada qaldım. 3 nəfərdir, bir yoldaşımdır, bir oğlum götürürdüm. Dolanamıram. Hə, indiyə kimi sosial yardım alırsınız? Alırdım. Hə, bəli. Şikayət edirdim Bakıya, Bakıdan gəlirdim buraya. Bəli. Sənətimi verirdim. Bunlar gedəndən sonra bir il tamam olur. Təzdən sənəti yığıb, buradan gəl alsan lazım. Götdüm 142 zəng elədim. Hə, bəli. 142 zəng elədim bir xanım idi, gördü. Dedim xanım, bax belə. Məni səbiyyədən incidirlər. Mən Ramiz müəllim, mənə deyir, get maxillərə ver 2 ayını. 1 ayını mənə versin, 1 ayını mənə qalsın. Hanıma dedim ki, əgər mənə burada sosial yardım düşmürsə də, şahbur sosial yardım düşmürsə də, mən keçirib xanım mənə dedi ki, bir Ermənistana keçdi. Amma kim dedi sizə 142? Xanım, 142 xidmətinə, zəng edəndə 142. Orada xanım idi. Mənə dedi ki, bir Ermənistana keçdi. Hə, o söz işlətdi də? Hə, işlətdi. Dedim, xanım, nə deyirsən, deyən kimi keçirdi telefonu. Aydın məsələdir. Yaxşı, bununla bağlı başqa icra hakimiyyətinin qəbulunda, nə bilim, başqa digər orqanlara şikayət edirsiniz? Hər hansı bir? Mən bax 161-ə də zəng elədim bu şeyə. Şikayət eləmişəm. Bax bu mesajlar hamısı burada telefonumda. Bəli. Göstərə də bilərəm. Baxılacaq, baxın. Gəliblər buraya. Baxıblar, bilmirəm daha nəyə gəldilər. Nə vardı? Nə varmadı heç demədilər. Ya şikayət eləsin. Şikayətin nədir? Mənə müdürün, sabezi müdür deyir ki, Bakıdan yoxlanma gələndə, Bakıdan 4 nəfər gələcəklər. Gələndə sağa xəbər eləyəcəm, gələrsə sözünü deyərsən. Dedim yaxşı. Gəldim, aradan 10 gün, 15 gün keçdi ki, deyişdim ki, Bakıdan 4 nəfər gəlirlər, yoxlanma. Bütün hər şeyə onlar baxır. O şikayətlərlə bağlı yapırdı, hə. Müdür mənə demişdi bunu. Bunlar gedəndən sonra mənə dedi ki, mənim sosialımı vuran adam dedi ki, gəlmişdilər, bunlar getdi. Ay, kim gəlmişdi? Dedi, Bakıdan gəlmişdilər. Getdim müdürün yanına, dedim, müdür, belə-belə. Mənə demişdin ki, Bakıdan gələndə sağa xəbər edin. Niyə eləmədim? Niyə yadım? Nəyə görə yadım? Çıxın mən ona müyyətdən. Aydın, aydın. Yəqin siz şikayətçisiniz onunla bağlı. Sizdən uzaq durmaq istəyirlər. Hörmətli izləyicilər, siz özünüzə şahid olursunuz ki, sosial yardım almalı olan insanları incidirlər, süründürürlər və yaxud da rüşvət tələb edirlər. Bu hal-hazırda Tovuz rayonunun ərazisində, Urla şəhərində olan vətəndaşımızdır. Sosial yardım almalıdır, qanunən sosial yardım düşür. Amma Müdafiə Nazirliyinin Tovuz şöbəsi bu vətəndaşımızı incidir, rüşvət tələb edir. Bununla da bağlı şikayətçi bizə müraciət edib. Qərb Region TV olaraq biz də bu günləri gəlmişik. Onun yaşayış səviyyəsi ilə maraqlanmağa və yaxud da bunu ictimailəşdirib aidiyyəti qurumlara və Sosial Müdafiə Nazirliyini şəxsən özünə göndərmək. Şikayətçimiz bu evdə yaşayır. Bu ev şikayətçimizə müvəqqəti olaraq verilibdir. Evin şəraiti ilə tanış olaq. Bu vətəndaşımızın mətbəxidir. Görürsünüz.
Bura isə vətəndaşımızın yataq otağıdır. Biz Qərb Region TV olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri cənab Anar Əliyevə müraciət edirik. Cənab nazir, ölkədə bunun kimi acınacaqlı durumda olanların sayı həddindən çoxdur. Hamamı yox, suyu yox, şəraiti yox. Elə bil 17-ci əsrdə yaşayırlar. Cənab nazir, az təminatlı ailələr üçün nəzərdə tutulmuş sosial yardımların imkanlı şəxslərə verilməsini qarşısını alın. Cənab nazir, xalq adından sizdən xahiş edirik. Kasıblar üçün ayrılmış vəsait imkanlı şəxslərə verilməsinin göz yummayın, imkan verməyin.